Neçədəsən sən 50 nə? Sərt Gözəllik filminin ideyası bizim Xınalığa səfərlərimizin birində yaranmışdı. Fərqli yaşda olan uşaqların eyni sinifdə oxuduğunu gördüm. Məsələn, ibtidai sinifdən söhbət gedir. 7 yaşda oxuyan var, 9 yaşda olan uşaq var, amma onlar eyni sinifdə oxuyurdular. Xınalıqda insanların çoxu təsərrüfatla məşğuldur, maldarlıqla məşğuldur və köçəri təsərrüfatla məşğul olan ailələr çoxdur. Buna görə burada yaylaq və qışlaq var. Və valideynlər də qışlağa gedəndə uşaqlarını harda saxlayacaq problemi yaranır. Özləri ilə apardıqda onların uşaqların təhsildən yayınma problemi var. Burada da saxlamaq üçün harda saxlayacaqlar, uşaqlara kimə əmanət eləyəcəklər deyənə belə bir problem var idi. Və bəzən valideynlər uşaqları özləri ilə aparılır, bu da onların təhsildən yayınmasına gətirib çıxarırdı. Biz burada internat məktəbinin olduğunu bildik və köçəri təsərrüfatla məşğul olan ailələr üçün olan internat məktəbini. O məktəbdə qalan uşaqların həyatı cəlb elədi. Ümumiyyətlə, ev mövzusu mənim üçün önəmli mövzulardan biridir, həssas mövzulardan biridir. Və bu uşaqların da uzun müddət evdən kənar qalmaları, valideynlərindən kənar qalmaları emosional olaraq mənə təsir elədi. Filmin ssenari müəllifi ilə, Esmə xanımla bərabər biz bu mövzunu araşdırmağa başladıq və qərara gəldik ki, sənədli film hazırlayaq. Çünki sənədli filmlə emosiyaları, o uşaqların yaşam tərzini, o uşaqların və valideynlərin bir-birindən ayrı yaşamının tamaşaçıda da və bizdə olduğu kimi tamaşaçıda da emosional hiss yaradacağına əminik. Mehrabı lap axıra eləməyin də. Biz çəkəndə Mehrab buradaydı, ya buradaydı, ya buradaydı. Yox, orada oturur. Yəni filmin çəkilişləri əsasən Xınalıqdadır. Bir hissəsi qışlaqda olub və final olaraq da biz yaylağı çəkirik. Ümumən 3 məkanda film çəkilir. Böyük mənada məkanların dəyişikliyi olması problem yaratmır. Amma əsas problem yaradan bizə hava şəraiti olur. Həm qışlaqda, həm də yaylaqda, xüsusən də burada Xınalıqda. Xınalığın havası bir gün ərzində demək olar ki, 1 saatda çəkilən, eyni məkanda çəkilən kadrlar, görüntülər hava şəraitinə görə tez-tez bir-birindən fərqlənir. Gün çıxır, gün batır, bulud gəlir, qəfil yağış olur, qəfil dəhşətli dərəcədə gün çıxır, çox isti olur. Bu kadrları bir-birinə əvəzləşdirmədə və montaj prosesində problemlər yaradır. Əsas çətinlik odur. Uşaqlarla əslində mənim ilk təcrübəm deyil. Bundan öncə lap körpə uşaqlarla, yəni daha çox sosial yönlü və reklam sahəsində körpə uşaqlarla işləmişdik. Sözsüz ki, uşaqlarla işləmək çox çətindir. Amma bunlar daha çox yeniyetmələrdir. Ümumən 8-14 yaşlı uşaqlardır, şagirdlərdir. Və bunlar yaş fərqlərinin özü-özlüyündə də onlara fərdi yanaşmanı tələb edir. Mövzu özü çox həssas olduğu üçün biz maksimum dərəcədə ehtiyatla yanaşmışıq. Uşaqlarla danışarkən belə, uşaqları müşahidə edərkən də biz çalışırdıq ki, onların o həssas damarına belə deyək ki, o çox da basmayaq. Uzun müddət valideynindən kənar qalmaq öz-özlüyündə dəhşətlidir, yəni bir təsirlidir və bu da uşaqlarda hiss olunurdu. O niskil onların o belə deyək də gözlərində hiss olunur. Daha çox emosional məqamlar odur. Hələ beləsi olmamışdı biraz.